أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. وبه نستعين وهو خير ناصر ومعين. وصلى الله على سيدنا محمد وآله الطيبين الطاهرين المعصومين. ولعنة الله على أعدائهم أجمعين. من الآن إلى قيام يوم الدين. سلام عليكم ورحمة الله. جمعة مبارك olsun. Bəhəcətli bir cümə günündə hamınızı təqvalı olmağa, Allahdan qorxmağa, Allah Taalanın əmrlərinə tabe olmağa, paqadağalarından çəkinməyə dəvət edirəm. Həm özümü, həm də sizləri. Təqva barəsində bundan öncə danışırdıq və bəhsimiz bu günləri yenə də təqva barəsində olacaq. Təqva hədislərdə Peyğəmbər və onun əhl-i beyti, Allahın salamı olsun onlara, onların Hikmətli karamlarımızda təqva barəsində gələn bəzi nöqtələri diqqətinizə çatdırırıq. Keçən dəfə 6-cı imamımız İmam Sadiq alayhissalamdan təqva barəsində soruşulduqda dedik ki, imam belə buyurdu: "Təqva odur ki, Allah səni harada əmr edib, orada olasan, Allahın görmək istədiyi yerdə olasan, Allah səni harda görmək istəməyib orada olmayasan, təqvalı olmağımızın bir meyarını İmam hansı məkanlarda, hansı məqamlarda olmağımızı çatdırırdı. Baxaq, mənim olduğum məkanda, mənim olduğum yerdə Allah məni bəyənir ya yox, orada olmağımı istəyir ya yox. Bu təqvanın meyarlarından biridir. Bu günləri birinci imamımız, təqvalların imamı Əmirəllə Müminin Əli Əleyhissəlamın -Əl təqva barəsində hikmətli kəlamını diqqətinizə çatdıracağam müttəqilərin imamı, təqvalların imamı Əmirül Mömin Əli əleyhissəlamdan təqva barəsində soruşdular. İmam belə buyurdu: Huva annahu law wudi'a 'amaluka 'ala tabaqin. Təqva budur ki, əgər sənin əmləni bir siniyə qoysalar, bir geniş bir qaba qoysalar, və ləm yecala 'alayhi qita'un və onun üstünü örtməsələr, üstünə heç bir pərdə çəkilməsə لطیف علی لطیف به علی اهل دنیا و همین امالنی bütün dünya ehlinə göstərsələr dolandırıb hamısına göstərsələr baxın bax bu filan kəsin əməlidir la ma kana fihi şey'un tastahi minhu o tabaqda o sinidə o qabda elə bir pis şey olmasın ki ona görəsən xəcalət çəkib xəcalətli olasan çox gözəl bir Məsələyə imam işara edir. Taqva nədir? İmamdan soruşulur. İmam da buyurur ki, taqva odur ki, əgər əməlini açıq-açıq cemaatin gözünün qabağında qoşulara dünya əhline göstərsələr, sən heç narahat olmayasan. Bu gün özümüzə sual verək. Görəsən mənim əməllərimi, bizim əməllərimizi açıb töksələr və cəmata desələr, "Gəlin baxın, görəsən orda elə bir şey varmı?" xəcalət çəkəy? Görəsən Orda elə bir günah, elə bir əməl varmı onun üstünün açılmasından həyə edib utanaq, xəcalət çəkəy? Ağar o qədər rahatsan ki, elə bax bu gün elə bu anda sənin əməllərini açıp töksələr bütün cəmata, yaşadığın məntəqədə, öz ailəndə, ətrafında, qonşularında, dostun, bütün şəhərə, bütün xalqa göstərsələr heç utanmağa, qəti yəni narahatlığa yer yoxdusa, təqvalısan. Yox, əgər Sənin əməllərinin açılmağından qorxursanssa, mabadan mənim günahlarım açılar. Bir anda günahlarım ifşa olunar, orada olanlardan utanırsanssa, deməli təqvaalı olmağın sol altındadır. Çox rahatsansa, alimlərdən biri hətta buyurur ki, bizim ustadımız buna belə bir misal vərərdi ki, mikrofonu götürüb yüksək səslə bir-bir sənin əməl dəftərini oxusalar, qətiyən əgər narahat olmazsansa, Onda təqvalısan. Yox, əgər birdən desələr ki, sənin əməl dəftərini, etdiyin əməlləri bir-bir açıb indi cemaata yüksək səslə oxuyacaq. Onda vay desən, utansan, xəcalət çəksən, abırın getdi, onda sən təqvalı değilsən. Çox rahat. Açın. açın, açın əməlləri qoyun ortaya. Süb namazını qəzaya verib yox, həmişə namaz qılan olub. Abır aparıb yox. Haram yeyib yox? Bütün buların hamısına bu gün elə yaşamaq lazımdır. Bu gün elə həyat sürmək lazımdır ki, əməllərimizi açıb ortaya qoysalar qəti yenə rahat olmayaq. Onda deməli təqvalıyıq. Yox, əgər əməllərimizin açılmağından narahatıqsa, onda iman buyurur ki, təqva olmaq sual altındadır. Bir daha İmanın hikmətlid cəlamını deyib təqva barəsində olan söhbətimizi yekunlaşdırıram. İmam Əmirül-Müminin əl Əleyhissəlamdan -Əl təqva barəsində soruşuldu. İmam belə buyurdu: "Əgər sənin əməllərinə bir qaba, bir geniş bir siniyə qoyub cəmata təqdim eləsələr, dünya əhalisi görsün deyə əməllərin üstün açsalar, əgər o əməllərin görsənməyindən utanmasan, xəjalət çəkməsən, həyə etməsən, narahat olmasan, deməli təqvağlısın. Yox, əgər əməllərin açılmağından vay, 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 gizli kameralar çəkilsə" Sirlərin gizlində olanların açılmasından narahatsanssa, deməli pərdə arxasında nə sə varsa, utanırsansan, onda təqvağı hələ deilsən, yaxud da təqvanı ən yüksək mərtəbəsinə hələ çatmamısan. Digər bir kəlam da yadıma düşdü burada. Hikmətli kəlamlarda məzmunu budur ki, belə buyururlar ki, el insan üzdə elə olmasın ki, arxada başqa cürdür. İnsanın pərdə arxasında olduğu pa yüzdə olduğu ilə eyni olsun. Əməllərlə bağlı narahatlığı olmasın. Qoy açılsın, qoy qiyamət bu gün bərpə olsun. Hər şey açılsın. Nəsə gizlində elə bir iş görmürəm ki, ona görə xəcalət çəkmiş olan birinci imamımız, elə bu hikmətli calamın sahibi Əmirəlmüəmin əleyhissəlamdan kişiilik barəsində soruşdular ki, imam kişiilik nədir? İmam buyurdu ki, kişiilik odur ki, gizlində elə bir əməlin olmasın ki, aşkar olanda ona görə utanıb xəcalət çəkmiş olasan. Kişi odur ki, onun gizliyi ilə aşkarı bir olsun. Hardan biləsən kişi sən ya yox, mərdsən ya yox, gizlində elə bir əməlin olmasın ki, açılmağından utanasan. Onda bilinlər ki, həqiqi kişi sən ya yox. Bu İmamın gözəl bir hikmətdir, kalamı idi. Amma həmçinin bildiyiniz kimi bu həftə Zilqada ayında ən üstün gün e, Dahvul Arz günüdür. Təhvil-i Ərz günü haqqında biz ayrıca danışmışıq. Burada da özümüzə borc birlik bu barədə danışaq. Təhvil-i Ərz günü İslam dünyasında həm tarixi bir hadisədir, həm də mənəvi baxımdan ibadət olunan, namazı olan, oruz tutulan bir günlərdən hesab olunur. Tarixi baxımından bizim dini mətnlərimizə, dini mənbələrimizə əsasən yer kürəsinin üzü üçdüyə əvvəl su olub, sonra yavaş-yavaş quraqlıq yaranmağa başlayıb və ilk quraqlıq yaranan torpağın Sudan çıxan hissəsi Kəbə evinin müqəddəs torpağıdır və həmin gün dəhvul-ül-ərs yerin üstün, üstünə çıxması, aşkar olması günü hesab olunur. Həmin gün oruç tutmaq müstəhabdır və həmin gün e, peyğəmbərimizdən və onun əhl-i beytindən həmin günə diqqət ayırıblar. Əmirəl-müminin əleyhissəlam həmin günə həmsinin Allahın rəhmətinin Yer üzərinə gəldiyi ilk gün hesab eləyir. Yəni biz yaranandan yer kürəsinə Allahın rəhməti ilk həmin gün gəlmişdir. İmamın buyurduğuna əsasən və hətta bəzi hədislərdə min-min rəhmət kəlməsi işlənmişdir. Deməli həmin gün oruç tutmaq müstəhəbdir. Gecəsini ibadatla keçirmək daha yaxşı olar. Və həmin gün namazı vardır. İnşallah bu barədə məlumatı olanlar maraqlana bilərlər və həmin gün o cümlədən bağlıdır. Ağamız Mövlamız Belə bir cümə günündə zuhur edəcək İmam Zaman əleyhissolamla bağlı. Bəli. Həmin günün İmam Zamanla bağlılığı o həmin gün oxunan duadan bəlli olur. Həmin gün bir dua vardır. Çox uzun bir duada deyil. Belə başa düşülür ki, Yer kürəsinin peyğəmbərimizin Allahın salamı olsun ona burduğuna əsasən bilirsiniz, bir daha təkrarlayırıq. Peyğəmbər burdu ki, Yer kürəsinin əminamanlığı, Yer kürəsinin su kütəti, sükun tapmağı. Bax bu gün bizim Mənim burada rahat danışmağım, sizin mənə qulaq asmağınız, bütün dünyada olan əmnəmanlıq, Allahın yer üzərində olan imamı, höccəti İmam Zaman əleyhissəlamın vücudu ilə mübarək vücudu ilə bağlıdır. Allahın yer üzərində olan bir nümayəndəsi olmasa, yer öz üstündəkləri hamısını məhv edər. Bu barada geniş bəhslərimiz inşallah olacaq. İmam Zamanla bağlı bəhslərimizə müraciət edə bilərsiniz və bu günün həmin o dəhvilə arzunun dualarında da vardı ki, ey Allah ki Kəbənin Cəbə evini üzə çıxaransan, ey Allah ki dəni yaransan, çətinliyi aradan qaldıran hər qəm qüssəni dağdan Allahsan, Allaha çağırı adlarınla sonra günahların bağışlanması ilə bağlı və xüsusilə axirət qəbr evi ilə bağlı bəzi dualar okunur. Sonda həmin günün imam zamanla bağlılığı belə buünkü, ey Allahım, öz övliyalarının fərəcini tezləşdirir, gəlişini tezləşdirir. Onların tapdalanan haqqlarını özlərinə qaytar. Onların qaimini aləhissalam əcəllallahu təala farza-hu şerif, yəni İmam Zaman ağının adıdır ki, çəkiləndə başı əlimizi başa qoyub müstəhəbdir ayağa duraq. O İmamın adını çəkib belə ki, qaiminin haqq ilə zahir et. Onu öz dininə köməkçi və öz düşmənlərinin arasında hökmdar et. Ey Allahım, onun ətrafını köməkçi mələklərlə bürü. Sonra belə bir dual olur orada. Qədir gecəsində ona göndərdiyin əmr ilə onu öz intiqamını alanlardan et, alana et. Hətta qədir cisəsində belə etdiyimiz duayla bağlılığı vardır. Sonda Allahdan istəyir ki, bizi də oymama, səhabə və köməkçi qərar ver, bizi imamın yaxınlarından qərar ver və bizi də imam gələndə əgər ölmüş olarsa bu dünyaya qaytar, imama köməkçi və sənin haqq olan hökmünü dünyada haqqı ədaləti bərqərar edənlərdən et. Deməli, qarşıda olan dəhvlə dəhv, arz günü həm də imam zamanla bağlıdır. Hər cümə günü İmam Zamanla bağlıdır. Maraqlı budur ki, bizim dini mətnlərimizdə hər bir mövlud, hər bir əlamətdar gün, dinimizdə bəyənilən bir gün varsa, onun İmamla bağlılığı var. Niyə? Çünki bir an belə biz İmamı unuda bilmərik. Bizim hər günümüz, hər saatımız, hər anımız o İmamla bağlıdır. Çalışaq həyatda o İmamla bağlılığımızı itirməyək və dəhvülə arzumuzunda dua etməklə İmamın zuhurunu Allahdan istəyək və Allah bizi o İmama həqiqi köməkçilərdən qərar versin. Allah bizi dünya və axirətdə peyğəmbər və əhl-əbeytdən ayırmasın.